İndi izləyəcəyiniz kadrların 31 yaşı var. Düz 31 il əvvəl Ali Sovetin tribunasından Heydər Əliyevin hakimiyyətə gəlməsini tələb edən şəxs isə sabiq deputat Cahangir Hüseynovdur. Çoxlarının dilə gətirə bilmədiyini, qorxduğu məsələlərə toxunan Cahangir Hüseynov bu çıxışından sonra deputatların qara siyasına salındı və vaxtı ilə Heydər Əliyevin tikdirdiyi binaya o da buraxılmadı. Günahı isə çıxışında dediyi kimi bu zalı tikdirən oğlanı vətənə dəvət etməsiydi. Bir müddət sonra isə Cahangir Hüseynov bu çıxışının bədəlini canına edilən sui-qəstlə ödədi. Sağlamlığını itirdi, övladını itirdi. Amma əqidəsindən dönmədi. Heydər Əliyevin hakimiyyətə gəlməsini israrla tələb edən şəxslərdən birincisi olan Cahangir Hüseynovun bu kadrlarını göstərməkdə məqsəd tariximizin unudulmamasına çalışmaqdır. Burada gəlin oyunları qutaraq. Bu oyunlar başlayıb 8-ci ilin fevral ayından. Keçən ilin may ayının 18-də biz burada Ali Səvədə sədr seçəndə qaldırıb baxa bilərsiniz. Mən çıxış elədim, göstərdim ki, gəlin dövlət şurası yaradaq. Bugün bizim respublikamızı bir dənə vahid qüvvə var, o da Heydər Əliyevdir bu çətinlikdən çıxartmağa. Ya onu Ali Səvədə sədr seçməliyik, ya dövlət şurası yaradıb onu sədr təyin eləməliyik. Qutarmaq lazımdır bu oyunları. Yalandan hərə gəlib 1 il, 5 ay, 3 ay Ali Səvədin sədri işləyib respublikanı bu çətin vəziyyətə salmasın. Artıq respublikanın torpaqlarının onda bir hissəsi gedib və hücumlar da davam edir. Artıq qardaş qırğını var. Əlimiz qana batıb. Düzgün danışmaq lazımdır. İndi də oyun oynayırıq. Kimsə öz vəzifəsinə görə, kimsə öz keçmiş ambisiyalarına görə, kimsə öz çətinliklərinə görə. Mən özümü Heydər Əliyevə tuturam. Bizim ağsaqqalımızsınız, böyümüzsünüz Heydər Əliyev. Ancaq sizdən bir xahişim var. Gəlin bu xalqa, bu millətə siz bir ata kimi, bir böyük kimi rəhbərlik edin. Siz bu millət çətin vəziyyətdədir, bizi Fələstinin gününə salıblar. Bizim milləti çox acınacaqlı vəziyyət gözləyir. Bizim təhlükəli düşmənimiz ermənilər o qədər də sadə düşmən deyil. Konstitusiyanın 121-ci maddəsinin 9-cu bəndində göstərilir ki, Azərbaycan Respublikası Prezidenti bu və ya başqa səbəblərə görə öz vəzifələrini daha icra edə bilmədikdə, Azərbaycan Respublikasının yeni prezidenti seçilənədək onun səlahiyyətləri Azərbaycan Respublikasının Ali Sovetinin sədrinə keçir. Biz bugün bütün səlahiyyətləri, yəni prezidentin